Ay süxurlarının xüsusiyyətləri. Bir çoxları belə güman edirlər ki, ayın səthi qalın toz qatından ibarətdir. Luna 16 avtomat stansiyalarının yerə gətirdiyi ay süxurları nümunələri araşdırırlar ki, məlum oldu ki, ayda qalın toz qatı yoxdur. Ayın səthi bərk süxurlardan təşkil olunur. Ay süxurlarının tərkibində olan bəzi filizlər yerdəki filizlərlə oxşayır. Lakin yerdəki qranitdən və metal filizlərdən xeyli fərqlidir. Ay süxurları səthdən dərinə doğru getdikcə daha çox sıxlaşır və möhkəmlənir. Sual və tapşırıqlar 1. Əvvəllər ay süxurları haqqında nə kimi fikirlər var idi? 2. Ay süxurları haqqında ilk dəqiq məlumatlar necə əldə olundu? 3. Ay səthinin öyrənilməsində Rus və Amerika alimlərinin nə kimi müvəffəqiyyətlər var? 4. Ayın öyrənilməsinin klasik və müasir üsullarını müqayisə edin.